Ya biz teşekkür ederiz ki gelip. Var eşitesiz Seyyid Hanım. Növbədən kənar parlament seçkilərində düzdür. Bak bütün danışıqlar hansı belədir? Hansı mənbədən deyiz bunu? Ben indi bak Sevinç Hanım, gəlin pari bağlayaq burada. Bu illeri növbədən kənar parlament seçkiləri olacaq. Olmasa, ben Elman müəllimin karşısında üzr istəyirəm ki, ben səhv eləmişim. Martın 5-də Fərhad Abdullayevin sədrliyi ilə Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi plenumunun iclası keçirilib. İclasda 2020-ci il fevralın 9-da Azərbaycan Respublikası Milli Məclisinə keçirilmiş növbədən kənar seçkilərin nəticələrinə dair Mərkəzi Seçki Komissiyasından daxil olmuş materiallar üzrə xüsusi konstitusiya icraatı qaydasında konstitusiya işinə baxılıb. Mən Elman müəllimin qarşısında üzr istəyirəm ki, mən səhv eləmişəm. Sizin uşaqlardan hərbi xidməti olanlar var? Var. Müharibə dövründə gedənlər oldu? Çağrılmayıblar. Neçə yaşlar var? 30 yaş olan var, 35 yaş olan var, 22 yaş olan var. Çağrılmayıb. Oğlunuzun 3 oğlunuz dediniz de, Allah onları saxlasın. Yəqin ki, təhsildirdilər, savadlıdırlar, düzdür? Yox, hamısı yox. Benim bir oğlum var, o da sahədə, deməli, müharibənin gedişatında sağlamlıq kağızı ilə bağlı problemi var. Amma gedib müraciət edib, aparmayıblar onu. Siz 3 oğul dediniz yoxsa? Bir oğlum, 3 oğul sözü işlətməmişim. Mən nasıl 3 oğul kimi dedim? Yox, eşitməmişim. Sizin uşaqlardan hərbi xidməti olanlar var? Var. Müharibə dövründə gedənlər oldu? Çağrılmayıblar. Neçə yaşlar var? 30 yaş olan var, 35 yaş olan var, 22 yaş olan var. Çağrılmayıblar. Ne deyəcəklər o şey? Bilirlər ki 6000 maaş alırsınız. Biz 6000 maaş alırız. Nə qədər alırsınız? 1750 maaş alırız. Şey fikir verin. Bak buradan bura, hörmətli dinləyicilər, tamaşaçılarımız. 5000 maaş alırsınız. Mənim 1750 maaşımı 5000-6000 dedi, onun bütün dedikləri belə yalandır. İnanmırsınız, Maliyyə Nazirinin müraciət edin, verdi soruşun. Bu kasantdır. Amma yox, xalqımız görsün, xalqımız görsün, evet. Mən deputatın maaşı 1750 manatdır. 1750 manatdır. Sizsə buradan 5-6 min deyirsiniz. Mən Elman müəllimin qarşısında üzr istəyirəm ki, mən səhv eləmişim. Mən Elman müəllimin qarşısında üzr istəyirəm ki, mən səhv eləmişim. Mən Elman müəllimin qarşısında üzr istəyirəm ki, mən səhv eləmişim.